Salam dostlar. Biz bu gün Ukrayna'da baş verən ən böyük faciələrdən biri Çernobıl faciəsi haqqında danışacağıq. Neyse, çox uzatmayın. Keçək videoya. Videoda daha ətraflı tanış olacaqsınız. 26 aprel 1986-cı il. Ukraynanın Çernobıl şəhərinin yaxınlığında yerləşən Çernobıl Atom Elektrik Stansiyasında güclü nüvə partlayışı baş verdi. Stansiya partlayandan sonra yaranmış radioaktiv buluddan böyük hissəsi Şərqi Avropaya doğru hərəkət etsə də, ölüm buludunun yerdə qalan hissəsini küləşlər cənuba doğru sürüşlədirmişdir. Azərbaycanda da radioaktiv şüalanmaya məruz qalanlar var. Hadisə zamanı 7000-ə yaxın insan həlak oldu. 25000 insan güclü radiasiya nəticəsində ömürlü şikəst oldu. 10 minlərlə insan sonsuz qaldı. Çernobılda doğulan uşaqların 90%-ində əlillik yarandı. Keçmiş SSR-ni təşkil edən 15 respublikadan biri olan Ukraynanın paytaxtı Çernobıl şəhəri yaxınlığında yerləşən Çernobıl Atom Elektrik Stansiyasının 4 nömrəli reaktorunda növbəti yoxlama işləri aparılırdı. Məqsəd, elektrik cərəyanını dövrədən ayırandan sonra turbinlərin nə qədər dövr edəcəyini və bu yolla onun növbəti iş günündə hansı səviyyədə hazır olacağını müəyyən etmək idi. Bu, olduqca təhlükəli bir sınaq idi. Lakin əvvəllər də belə bir sınağa əl atılmışdı və ortaya hər hansı bir problem çıxmamışdı. Elektrik cərəyanı dövrədən çıxarıldı. 26 aprel saat 01:00-da turbinlərə gedən soyuducu su tədricən azalmağa başladı. 01:23-də operator reaktoru bağlamaq istədi, amma artıq gec idi. Sınaq zamanı ilk olaraq özünü göstərən və olduqca cüzi bir təsir bağışlayan nasazlıq zəncirvari prosesə çevrilərək reaktorun sürətini kəskin şəkildə artmasına gətirib çıxardı. Bu isə öz növbəsində reaktorun daxilində güclü buxarlanmaya və ardından da dəhşətli partlayışlara müşahidə olundu. Partlayışlar reaktorun xarici aləmlə əlaqəsini imkan verməyən və onu əhatə edən 100 tonluq qoruyucu çəmbəri yerlə ehtisan etdi. Bir anda dəhşətli buxar və şüalanma toz qatı onlarla kilometr məsafəni bürüdü. Partlayış eyni zamanda güclü yanğınla başladı. 9 gün ara vermədən onlarla vertolyot partlayış baş verən 4-cü blokun üzərində qum, çınqıl və digər maddələr töküldülər. 4-cü blokun üzərində 5000 tondan ibarət qum və çınqıl dağı əmələ gəldi. Amma yenə də təhlükəli şüalanma davam etməkdə idi. Qəzanın aradan qaldırılmasına kömək etmək üçün yüzlərlə adam könüllü oldu. Bu adamlar yüksək şüalanmaya məruz qaldılar. Şüalanma zonasında hamilə qalan qadın ətrafında bir mif yaradılmışdır və şüalanmanın qadına və uşağa heç bir təsiri olmadığı barədə əhali arasında güclü təbliğatı aparıldı. Amma uşaq həqiqətən də anadan olanda yarı ölü vəziyyətdə idi. Nə ana, nə də uşaq uzun müddət yaşadı. Qəzanın aradan qaldırılmasında ilk 2 ilində 650 min insan xilas etmə işlərinə cəlb olundu. Rəsmi məlumatlara görə onların 15 mini bir neçə ildən sonra dünyasını dəyişdi. Xilas etmə işlərində çalışan 500-550 min adam ağır xəstəliyə tutuldu. Bu bir vaxtlar xilas etmə işlərində çalışan və şüalanma zonasında yaşayan insanlar üçün müəyyən pulsuz müalicələr nəzərdə tutulmuşdu. Lakin SSR-nin dağılmasından sonra bu məsum insanlar unuduldular və ağır günləri başladı. Bu videomuzda bura qədər. Sizə özüm biraz Çernobıl faciəsi haqqında məlumat vermək istəyirəm. Çernobıl faciəsində əslində bizim qohumumuz olan bir nəfər iştirak etmişdi. Bu, o şüalanmaya məruz qalmışdır. Şüalanma nəticəsində onu, səhv eləmirəmsə, 2 ay müalicə etdilər. 2 ayın axırında müalicə bitdi və o yaxşılaşdı. Vəziyyəti çox ağır idi. Təbii ki, o 1980-ci illərdə mən yox idim. Yəni, bu mənə danışılmış hadisədir. Mən buna inandım. Sizsə özünüz bilərsiniz.
Həmin qohumumla bu hadisə haqqında ətraflı danışdım. Bu hadisədə deməli çox adam könüllü olmuşdur. Bu adamlar çox böyük şualanmaya məruz qalmışdılar. Çoxu öldü. Yəni Çernobıl'da daşları təmizləmək üçün hər bir xilas etmə çalışanına 1 dəqiqə vaxt verilirdi. Bir dəqiqə ərzində əlinə 2 dənə böyük daş alıb, o daşı qırağa aparıb qayıtmalı idi. 1 dəqiqədən çox vaxt keçsəydi, o dəqiqədə ölə bilərdi şualanma nəticəsində. Bir şey də deyim, Çernobıl'da yeni park açılırdı. Bu parkın açılmasından 5 gün əvvəl Çernobıl hadisəsi baş verdi. Yəni parkın açılması yarımçıq qaldı. Bu dəqiqə Çernobıl'a turlar keçirdirlər. YouTube-da da videoları izləyə bilərsiniz. Yəqin çox adam getmiş olar. Mən də bir ikisinə baxmışam. Yəni özüm də ölmədən qabaq görəcəyim son yerlər haqqında video çəkəcəm. Bu videonun içində bu Çernobıl'da olacaq. Neyse. Bu Çernobıl'a getdikdə hər yer əsgərlə doludur. Siz əsgərlərin qaldığı yerlərdə qalırsınız. Sizi gəzin tur üçün orada bir başçı qoyulur. Bir neçə maraqlanan insanla tur edirsiniz. Sizin əlinizə radiasiyanı yoxlamaq üçün aparat verilir. Və bu parkda açılan çarxı fələkdə, yəni hündürə qalxıb fırlananda heç bir yerdə o qədər radiasiya yox idi. Plastiklər həddindən artıq radiasiya özünə çəkmişdi. Orada radiasiya çox güclü idi. Yəni orada dediyim kimi 60 saniyədən artıq qalsaydınız, çox böyük fəsadlara sizə rast gələcəkdi. Yəni ora belə çox qorxulu bir yerdir. Yəqin ki, ora çox adam getmək istəməz. Nə isə, gələn videoda görüşənə dək.